Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İran İslam Respublikasının yol və şəhər salma naziri, Azərbaycan-İran hökumətlərarası birgə iqtisadi əməkdaşlıq komissiyasının həmsədri Rüstəm Qasıminin başçılıq etdiyi nümayəndə heyətini video formatda qəbul edib. Salamlayıram, xoş gəlmisiniz Azərbaycana. Çox sağ olun. Hörmətli cənab nazir, hörmətli İran nümayəndə heyətinin üzvləri, mən çox şadam ki, sizin Azərbaycana səfəriniz azad edilmiş torpaqlarda başlayır. Dünən siz İrandan birbaşa Füzuliyə, Füzuli Beynəlxalq Hava Limanına təyyarə ilə gəlmişsiniz. Həm Füzulidə, həm Zəngilanda olmuşsunuz. Və biz bunu çox yüksək qiymətləndiririk. Vətən müharibəsindən sonra regional əməkdaşlıq üçün çox gözəl imkanlar yaranmışdır. Və müharibədən sonra İran-Azərbaycan əlaqələri bu istiqamətdə daha da geniş vüsət almışdır. Və regional əməkdaşlığın yaradılması üçün hal-hazırda 3+3 çox ümid verici əməkdaşlıq platforması yaradılmışdır. Və artıq birinci görüş keçirildi və əminəm ki, bu görüşlər müntəzəm olaraq keçiriləcək və region ölkələrinin maraqlarını təmin edəcək. Eyni zamanda əminəm ki, yaxın gələcəkdə İran şirkətləri azad edilmiş torpaqlarda fəal işə başlayacaqlar. İqtisadiyyat Nazirliyinə müvafiq göstərişlər verildi. İran tərəfi ilə ilkin danışıqlar aparıldı və indi konkret nəticələr gözləyirik. Siz dünən öz gözlərinizlə azad edilmiş torpaqlarda olan dağıntıları görmüşsünüz. İşğal dövründə Ermənistan bütün bizim şəhərlərimizi, kəndlərimizi yerlə yeksan edib. Ona görə bu böyük ərazidə 10.000 kvadrat kilometrdən böyük olan ərazidə indi quruculuq işlərinə start verildi. Amma gördüyünüz kimi bu çox geniş miqyaslı bir işdir. Yüzlərlə şəhər və kənd demək olar ki, yer üzündən silinib. Bərpa işlərinə start verildi və dediyim kimi, ümid edirəm ki, İran şirkətləri bu işlərdə fəal iştirak edəcək. Siz dünən eyni zamanda Zəngizur dəhlizinin yaradılması üçün aparılan işlərlə də tanış olmuşsunuz. Həm avtomobil yolu, həm dəmir yolu artıq uğurla inşa edilir və Ermənistandan da biz müsbət xəbərlər alırıq. Ermənistan öz tərəfində də bu işlərə start verməyi planlaşdırır. Bir sözlə, ümid edirəm ki, müharibədən sonraki dövr bütün region üçün yeni imkanlar açacaq və əlbəttə ki, İran İslam Respublikasının bu işlərə tövhəsi də çox önəmlidir. Digər məsələlərə gəldikdə, Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması, Xudafərin su elektrik stansiyalarının inşa edilməsi, Astara çay üzərində körpünün inşa edilməsi, bütün bu və digər məsələlər dünən Şahin Mustafayevlə müzakirə olunub və hökumətlər arası komissiyanın işində əlbəttə ki, prioritetlər sırasında olacaqdır. Onu da bildirməliyəm ki, noyabrın sonlarında İran İslam Respublikasının prezidenti cənab rəisi ilə keçirdiyim görüş çox uğurluydu, əhəmiyyətliydi. Və İran-Azərbaycan əlaqələri üçün yeni imkanlar açır. Bu əlaqələrimizin, dostluq, qardaşlıq əlaqələrimizin yeni səhifəsinin açılması deməkdir. Bir daha xoş gəlmişsiniz. Bismillahirrahmanirrahim. Allahın adıyla, cənab prezident, mən sizi salamlayıram və sizə, Azərbaycan xalqına, Azərbaycan dövlətinə can sağlığı arzu edirəm. İran İslam Respublikasının Prezidenti Cənab Doktor Rəisinin isti salamlarını sizə çatdırıram. İran dövləti və İran xalqı adından sizə, şəxsən sizə, Azərbaycan dövlətinə, Azərbaycan xalqına ərazilərin geri qaytarılmasında əldə etdiyiniz uğurlar və bu müharibədə əldə etdiyiniz qələbə münasibəti ilə təbrik çatdırıram. Sizin də qeyd etdiyiniz kimi, sizinlə cənab prezident rəisi arasında keçirilən görüş iki ölkə münasibətlərində yeni bir səhifə yaradacaq və biz dünən azad olunmuş əraziləri gördük və orada aparılan quruculuq və
yeniden kurma işleriyle yerinde tanış olduk. Ve ümit ediyorum bugün Cenab Şahin Mustafa ile ilgili de diğer Azerbaycan Respublikası'nın diğer nazirleriyle geçireceğim görüşlerde iki ülke arasında ki alakalar ve müşterek lahiler barisinde bir daha fikir mübadelesi yaparak. 13. hükümet yani Cenab İbrahim Reis'in prezidentliği dövründe ve bu devletimiz bütün komşu ülkelerle hususiyle de medeni ve tarihi ve içtimai bağları daha çok olan Azerbaycan Respublikası'nın devleti ve halkı ile bütün sahalarda emektaşlığı genişlendirmek niyetindedir.